yaxşı tez bitirdin action. Hə, vaxtında hər mahnının öz. Da belə mən girən kimi bitməlisən. Niyə? Bitirməlisən. Qulaq as da mənim olar ki. Axşamınız xeyir olsun tamaşaçılar, əsas tamaşaçıları birinci salamlayaq. Dedim ki, dəyərli dostlarımız, bütün elmlərin bünövrəsini təhsilə qoyurlar və təhsil hökmən vacibdir. Uşaqlarımız savadlı, ali təhsilli olmalıdır və biz də 5-də 5 heyəti olaraq bu mövsümdən bir kampaniyaya başladıq. Tələbələrin təhsil haqqını ödəyirik. Həftədə bir dəfə bir tələbənin təhsil haqqı ödənilir və buna müğənnilər də qoşulur. İş adamları da qoşulur, dostlarımız da qoşulur və çox sağ olsun, təhsil millətin gələcəyidir. Bunu da təbii ki, hər bir kəs eşitməlidir və yenə də deyirəm ki, hər bir valideyn çalışmalıdır ki, uşaq oxusun. Deyirlər ki, flankəsin oğlu öz kəlləsi ilə, öz başı ilə, kimin başı ilə, öz başı ilə qəbul olmalıdır da, universitetə qəbul oldu və yaxud da instituta qəbul oldu. Dəyərli dostlarımız, biz bunu yenə də davam etdirəcəyik və bizə müraciət edə bilərsiniz. Zaur Kamal, biz şərflərlə Instagramdan bizi izləyin, orada nömrə var. Əhməddi bizim prodüserimiz. Oradan Əhmədin nömrəsinə təbii ki, yaza bilərsiniz ki, bizim də uşaq təhsil alır, amma pulluya düşüb bu ilini ödəyə bilmirik. Niyə ödəyə bilmirsiniz? Gəlirik, çəkirik, hər şeyi göstəririk ki, kasıbdır, ailə vəziyyəti, maddi durumu yaxşı deyil. Və yaxud da belə də evdə ata xəstədir, ana xəstədir, qabaqlar çox qəşəng yaşayıblar, amma indi belədir da. Biz tez bir zamanda çəkiliş edirik və bir həftənin içində həmin tələbənin təhsil haqqını ödəyirik. Bugün 5-də 5-də nələr var? Çox maraqlı qonaqlar. Keçidə deyən olsa. Əsil şov 5-də 5-də. Axşam şovsu 5-də 5. Manaf Ağayev. Yürək diyor, nənə gərək diyor. Ruhəngiz Allahverdiyeva. Kədərdim olub, qəmsə pəncərim. Sabir Əliyev. Özünə, sözünə dil çatdırmayan, dilinə dil çatmayan, boyuna boy çatmayan, dilli dilavər, gözəl aparıcı Zaur qardaşım. Samir Biləsuarı. Səni görəndəyəm, ayrılır cana cana. Və aşıq əziz, zövqünüz oxşayacaqlar. Sazı ilə, sözü ilə əziz Habiloğlu gəlir. 5-də 5. Yenə də prodüserlər, maşallah, nə qədər təbriklər yazıb. Bunlar qohumlarınızdır, tanışlarınızdır. Hamısı bizi istəyən 5-də 5-də öz ad günlərini təbrik etmək istəyən dostlardır. Qəbalanın 3 yaşı olur, dayısı Pərviz təbrik edir, təbrik edirik. Fizulu bəyin 60 yaşı olur, oğlu Zamiq və nəvəsi Həsən Zeynəb təbrik edir. Zamiq yaxşı qardaşdır, maşının bütün işini o görür maşınlarda. Zamiq salamlar çatdırırıq. Dostlarımızdır. Ruslanın 32 yaşı olur, iş yoldaşı təbrik edir. Qraz Rusik deyirlər. Buna da Ruslan, buradan salamlar. 32 yaş vermərəm sənə, qardaş. Maşallah, cavan görünürsən. Ad günü mübarək. Mehdi balanın 5 yaşı olur, atası Rizvan, əmisi Hüseyin təbrik edir. Moskvada Ramiqin 42 yaşı olur, Azərbaycandan dostu Azad, Moskvadan Murad və Azərbaycandan bir dostu da var, Zaur Kamal. Və Moskvadan Murad və Vəfa təbrik edir. Biz də təbrikə Bafadır. Bafa, sən yazmışsan, o sənin qələminə. Təbrik edirik. Ramiq bəy, 42 yaşınız mübarək olsun. Mübarək olsun, mübarək olsun. Sən bu uşaqlar nə qara geyindirmişsən, qarabı? Sən bax, bu qara-qara geyinməklə mənə təsir edir. Baxmırsan da bizə, qardaş, baxmırsan. Sabah hamımız qırmızı geyindirək, yana sarı. Efir xoşlayır, qırmızı, sarı ya da bu rəngdə. Almırsan da mən yazıq, bütün hamısını özüm eləyirəm. Gəlmirsən ki... Dəvət ilə xoş gəlib, səfa gətirib. Nazlı bir xanım və avazı ilə bir gözəllik ilə bugünkü gecəmizə bir gözəllik gətirəcək. Azərbaycan Respublikasının əməkdar artisti Ruhəngiz xanım Allahverdiyeva gəlir, dostlar. Geldi
yetim halı. Denk yıldızın olaydım, alışaydım yanaydım. Senin yanar gözünde bir çırt çıran olaydım. Denk yıldızın olaydım, alışaydım yanaydım. Senin yanar gözünde bir çırt çıran olaydım. Rüyəngiz xanım, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Xoş gündüz olsun. Yaxın dostlarınız Rufa deyir, ha, sizə? Sizə yaxın olan insanlar, rəfiqələriniz. Neyinirsiniz? Geyim? Gülə təşəkkür edeyim. Ağ çiçəyimdən gözəl çiçək sizin üçün. Bu da yəqin Gülə xanımın olar geyim, ha? Yox. Daha oradan geyimirsiniz? Yox, özümündür. Özünüz tükürsünüz, ha? Gülə xanımına salamlar çatdırırıq, bizim dostumuz. Ha. Münasibətiniz var? O məni onu tanıyanda heç kəs tanımırdı. O mənim ürəyimdir, canımdır. Siz tanış etdiniz o vaxtlar məni, yadınızdadır. Ha? Ha, yadınızda deyil. Doğrudan? Yox. Gəlin paltar lazım idi. Aha, olar. O vaxtlar siz dediniz ki, yemin gözəldir. Gülə xanım bir dənədir. Bir Gülə xanım mən də çox istəyirəm. O mənə hədiyyələr çox eləyir. Kimin, o kasıb insanlar olur da, imkanı olmur. Gəlin paltara mürəkləri gedir də o paltar. Hamıya əl tutub. Valla zəng çalıram, zəng çalıram, deyirəm ki, Gülə xanım deyir, zar göndər gəlsin. Və salam. Çox sağ ol Gülyə xanım. Allah ürəyinizə görə versin. Əyləşin, xoş gəlmisiniz, səfa gətirmisiniz. Rəngiz xanım, keyf əhvalınız necədir? Niyə kənarda oturursunuz uzaqda? Harda oturun? Qəbrolarda oturun, yaxınlarda biraz. Baş üstə. Deyən gözünə yaraşıqlı görünmüşəm, ona görə deyil. Yox, gözəl, gözəl. Valla. Efirdə çıxır müğənilər, sözlə qoşurlar. Qorxursunuzmu sözdən? Nədən? Sözdən qorxursunuz. Yalan sözdən, hə. Böhtəndən qorxursunuz. Keçən dəfə Zaura çıxıb, yazıq Gülənaq xanım, Gülənaq Məmmədova xalq artistimiz. Yazıblar bu sosial şəbəkələrdə ki, kişisi bunun hesabına, nə bilim, belə. Belə sözü yazmaq nə qədər düzgündür? Mənə elə gəlir ki... Mən elə bir şey deyə bilərəm, çoxlarının xoşuna gəlməz, amma deməyəcəm. Aha, buyurun. Bir gün birində olar, bir gün olmaz. Yazıb Gülənaq xanım da söylədi. Ümumiyyətlə, müğənləri... Çünki də ailə bir yerdədir. Ay, sal. Mən onun yoldaşını tanıyıram. O ailəni də tanıyıram. Necə bir mehriban ailədirlər. Bax, istəyirlər qeyrətli olsun, ailəsi olsun müğənnim. Ailəsi var, qeyrətli xanımdır. Nə istəyirlər? Və salam. Başqa söhbət lazım deyil. Ay, sal. Mən ona görə, o başlıq yazanlar, onlar valla lazım deyil. O da pis olmuşdu bugün zaur deyil. Niyə elə yazdılar? Deyirəm, valla mən nə deyim onlara yazdım. Heç mən bugünə qədər eşitməmişəm belə bir sözlə. Onun haqqında yəni. Təbii ki, o da istəmir ki, deyir, mən qalmaqalda mənim heç vaxt başım ağrımayıb. Müğənilər, məsələn, belə deyək də, çox iş adamlarından, çox belə, məsələn, hansı bir çoxlarından müğənilər doğrudan çox qazanır. Mümkün deyil. 10 min qazanır, məsələn, biri gedir toya 10 mini. Hansı kişi 10 min qazansın? Burada evə pul gətirən nə olsun budur? Yox, elə olsa. Amma Rus deyim ki, zato büdcə birdir, kişinin yanı. Bəli. Əlində olur kişinin, yəni belə deyək, yanında da o xanımdır. Ən əsası odur ki, namusu ilə, qeyrəti ilə ailəsinin yanındadır. Təbii. Buna xahiş edirəm, başqa zonu geyindirmək lazım deyil. Gülənaq xanım, pis olmuş, dedim, Gülənaq xanım, fikir verməyin. Kesin dəfə mənim ad günümdə oğlum çıxıb şeir deyir. Rus bölümündə oxuyur. Onu qızı kəsərəm. Soyunu mən oxumuşam, Allah oğul payları verir. Orada deməli uşağa 120-130 min baxış gəlib. Kimsə yazıb, məktəbə gedəndən
geri qayıtdı, dedi, ata Instagramıma baxmırsan, deyirəm, nə olub? Deyir, şəhər bölümündə məni pis deyirlər. 13 yaşında şəhər nə qanır? Başlayıblar, bu neyə rus dilində? Zaharov, özgəs vaxt ona bulanlar. Bu rus bölümünü qutarıb, heç mənim xəbərim yoxdur. Bu mənim üçün bir sürpriz eləyib adı günündə. Ata ilə bağlı bir şeir demişdi. Yox, mən dil bilmək pis şeydir. Valla, bilmirsən, belə deyirsən, belə deyirlər. Belə deyirsən, altda yazanlar hansı ağılın sahibindir, o mənə çatmır, valla. Bir də bir şey var, bir nədə, bir şeyi... Mənim nəvəmə də yazmışdılar. Bir şeyi pislədilər bir nəfər, hamısı başlayacaq pis deyəcək. Bunun yaxşılığı da var axı. Yox, səviyyəli insan, düşüncəli insan o sözü yazmaz. Hər ağız öz ədəbi ilə danışır. Ay, san. Bax bu məsələ. Orada o nə yazılıb, o ağılın sahibidir, o tərbiyyən sahibidir. Dəvət edək, heç də başqa yerə yozmayaq məsələni. Səfa gətirib, xoş gəlib, deyir, Azərbaycanın, Bakının, Biləsuvarın, elə artıq mən şanlı şöhrətli sənətkarıyam, Əl-İkramın toylarını da əlindən aldım və buradayam. Hə. Muşkulat gedib o gün rayona, Bərdəyə. Bəla elədiyə başımıza xəbərim var. Səni toy aparmayacaqlar, indi onu aparacaqlar. Valla. Nəfər eləyək bunu, neyini? Sən nə elədin, onu burada reklam elədim. Samir Biləsuvarlı gəlir, dostlar, xoş gəlib, səfa gətirib, alqışlarınızla gözəl bir nəğmə. Aşık oldum, aşık oldum, daş yüzü kara. Aşık oldum, aşık oldum, gedirsen hara. Nazına düzürem, sensiz yar ölürem. Əzab vermem mənə, dan çekme kalbi. Gəlmə hədi, sirdaş ol ömrümə. Görən gözlərim sən, vuran ürəyim sən. Aşıq oldum, aşıq oldum, şirin bir qıza. Aşıq oldum, aşıq oldum, qoy gözün nasa. Aşıq oldum, aşıq oldum, qaş gözü qara. Aşıq oldum, aşıq oldum, gedirsən hara. Xoş gəlmişsən, Samir, sən də. Xoş gördük. Axşamınız xeyir olsun deyirəm. Dəyərli tamaşaçıları salamlayıram. Kef əhvalın necədir? Çox sağ ol, yaxşı. Sən evlisən, aşıq oldum, aşıq oldum, nədir?
Yəni özüm oldum artıq. Aydındım. Dəvət edək digər qonağımızı gözlətdirməyək. Maşallah qonaqlarımız çoxdur. Azərbaycan Respublikasının xalq artisti, gözəl sənətkarımız gəlir. Sabir Əliyevi dəvət edək dostlar. Xoş gəlin. Gəlmisiniz, mikrofonu verək Samir, Sabir müəllimə. Kef əhvalınız necədir, nə var, nə yox? O birisi mikrofonu götür. Siz yox, Sabir müəllim, siz danışın. Buyurun. Çox sağ ol, çox sağ ol. Sabir, o mikrofonu götür o birisini. Çox sağ ol, təşəkkür. Ayaq üstə deyim, yox, oturum deyim. Ayaq üstə deyin, samaşaqları salamlayın. Ayaq üstə durun, boyum uzansın da. Buyurun. Necə sizi, səni tərifləmişəm. Heç bu qədər səni tərifləyən olmayıb. Harada? Bu qədər səni tərifləyən olmayıb. Harada? Harada, bayaqçı anonsunda. Elə deyilmi? Dostlar, elə deyilmi o qədər tərifləyən yoxsa? Mən tərifləyəm. Amma məni çağırsan, gizlədirsən. Niyə? Niyə? Gətir bura bu gözəl, bu mənzərəni görək. Təzə başladıq, hələ, təzə başlamış. Elə eləmə, elə eləmə. Təşəkkür edirəm dəvət üçün. Mən indən musiqiçi dostlarımı da salamlayıram. Mən istədim hələ sizi axırda çağıram. Mən salonda icazə ver də. Hələ istədim sizi axırda çağıram. Niyə? Əvvəldən çağır, oturun bu gənclərə baxım da. Cavanlar hələ təzə gəlməlidir. Salamlayıram dəyərli tamaşaçılarımızı. Bax, studiyada olan dəyərli tamaşaçılarımızı salamlayıram. Canları sağlam olsun, ömürləri uzun olsun. Sağ ol, sağ ol, təşəkkür edirəm. Sağ ol, çox sağ olun, tamaşaçıların xoş sözləri. Bəli, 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 sağ olun, təşəkkür edirəm. İnşallah oxuyacam siz üçün. İnşallah. Allah qoysa. Bir gözəl ifa ilə davam edin. Amma indi hal-hazırda dəvət etdirək, orada gözləməsinlər. Gözəl insan, gözəl dost və xalqımızın sevimli müğənnisi, çoxlarının problemlərini həll edən, çoxlarına dəstək olan dar günümüzün dostu Manaf Ağayev, ha? Gəlmişsiniz Manaf müəllim, kef əhvalınız sizin necədir? Çox sağ ol, təşəkkür edirəm. Öncə ona görə təşəkkür edirəm ki, məni bu cür gözəl əcdaha sənətkar olan insanlardan dəvət eləmişsən. Sağ ol, Manaf dost. Buna görə sənə təşəkkürüm eləmişsən. Elə-belə dəvət eləmiş, belə çağırdım ki, fonoqram oxumayacaqsınız, canlı oxuyacaqsınız. İnşallah, inşallah. Biz canlı oxumaqdan qorxan müğənnilər deyilik. Sabir müəllim keçən dəfə demişdi ki, Azərbaycanda bir oğul istəyirəm ki, gəlsin məndən qarşı-qarşıya. Amma bu gün bir oğul tapmışam Manaf Ağayevlə bir yerdə. Yox, elə deməmişəm, elə deməmişəm. Gəl belə danışam. Aha. Nə demişəm, hamısı yaddadır. Elə demişsiniz, qəşəng əzəb eləyib düz demişsiniz. Yox, yox, yox. Yo. Üzbəüz belə duetə çağırdı. İcazə verin, mən ona bir qısa bir cavab verim. Qoy qardaşım desin. Bak. Mənim haqqım yoxdur ki, çünki mən bir gün bayaqdan orada oturub Sabirlə söhbət edirəm, dedim, ilahi, sənə çox şükür. Vaxtı ikən Sabir oxuyanda mən əlimdə monitorun gəlib oturub toyxananın böyründə köçürdüm ki, görüm nə oxuyacaq köçürdüm. Mən bir dənə də bir şey qeyd edeyim burada, sonra vaxt olmayacaq. Bilirsiniz ki, mən Qarabağlıyam, Füzulidənəm. Füzuliyə də ki, Azərbaycanda elə bir oxuyan olmasın gəlim. Amma hamı üçün deyildi. Gələ bilərdilər. İkinci dəfə gələnməzlər. Şəxsən Sabir Əliyev 86-cı ildə iki dəfə mən olan kətdə olub, ikisində də elə bir toy oxuyub ki, o toyu mən unudan bilərəm. Bu nə kiməsə şirinlik deyil. Oxuyan oxuyan nə şirin eləyəcək. Tayda boynundan basmalı çox yetməz. Səmimiyyətdir bu. Mən olanı deyirəm, mənim sifətimdəki içindədir. Evet, məndə yəni insanın sifəti içindədir. Nə var onu deyirəm. Mən bunu dəfələrlə, dəfələrlə bunu demişim. Çünki Sabir elə belə oxuyan deyil. Bu toyxana deyilən daha məktəb var. Hamı da o cürə söyləyir. Yox, yox, toyxana deyilən bir məktəb var. Mən dediyim sözlərə məsuliyyət daşıyıram. Bax, o toyxananı Sabir Əliyev yaradıb. Nə Sabir müəllimə, nə sizə fonoqrama yaraşmır. Yox, onu oxumayacaq, o heç öz yerində. Amma mən deyirəm ki, yəni bunun, yəni durum mən buna deyim ki, çünki
interesli bir səsi var da. Məsələn, heç kimdə olmayan bir səsi var. İnteresli bir səsi var. Biraz sonra dinləyəcəyik sənətkarı. Ona görə də bunları deməlidir. Bir də ki, sonra imkan verməyəsən. Mənim dostum var Hacı Gülşad Beyləqandan. Onun nəvəsi Gülşadın ad günüdür. Xahiş edib ki, onu təbrik edək. İlham Beyləqan İlhamın adından, öz adımdan təbrik edirəm. Öpürəm Hacı qoşuluruq sən. Təşəkkür edirəm. Və sazla yenə dəvət edək, çünki bir aşığımız var. Əziz Habil oğlu da gəlsin, əyləşsin. Sonra nələr olacaq görmüş olacaqsınız. Canlı-canlı baxırsınız. Sən də xoş gəlmişsən, əziz. Utana-utana. Nə olub yenə? Çox sağ olun, axşamınız xeyir olsun. Mən də sizə təşəkkür edirəm ki, mən bu gözəl gündə, özəl günümdə dəvət etmişsiniz. Ad günümdür bu gün. Təbrik eləyək. Əziz, necə? Çox sağ olun. Necə yaşın olur, əziz, bilmədim. 90-am. Tort alır, necə? 30. Tort gəlib gətirmişəm, inşallah. Tort da gətirmişsən, yəsərik bir az sonra. 30 yaş. Sağ olun. Mana məlumət yaşdan. Mən nə yaşdım? 35-dən 5 yaşdan. Biz izləyən tamaşaçıları da salamlayıram. Mən dostlar bugün ki, mən kim ki təbrik edib, kim ki təbrik edəcək bundan sonra hər birinə bu efir vasitəsilə çox sağ ol deyirəm. Çox sağ olun. Və bütün tamaşaçılarımıza hamısına uğurlar arzulayıram. Əyləş, əziz Sabir müəllim, gəlin biz sizlə başlayaq. Başlayaq. Bir gözəl canlı ifa xahiş edərdim. Akşini ansamblı buradadırsa da. Siz də gözəl ifalar təqdim edin. Sonra Manah müəllimlə canlı ifalar. Fonoqrama olmayacaq. Heç nə yox, lazım deyil. Fonoqrama nədir? Gəl, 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 gülüm, belə naz etməsən, aşığı tək qoyun, bir yana getməsən. Gəl, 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 yarım, belə naz etməsən, aşığı tək qoyun, bir yana getməsən. İnsan var mı səndə, qəlbi qan edirsən, sənə gəl gəl deyəndə naz edir gedirsən. Heç insan var mı səndə, qəlbi qan edirsən, sənə gəl gəl deyəndə naz edir gedirsən. Gəl, gəl, gəl gözəl, mənə naz etməsən, aşıq tək qoyub bir yana getməsən. Gəl, gəl, gəl canım, belə naz etməsən, aşıq tək qoyub bir yana getməsən. İntizar qoyma məhniyə, artırma dərdi qəmi. İntizar qoyma məhniyə, artırma dərdi qəmi. Ürəyimi üzmə gəl, ey kəllimin həmdəmi. Ürəyimi üzmə gəl, ey kəllimin həmdəmi. Gəl, gəl, gəl gözəl, mənə naz etməsən. Aşıq tək qoyub bir yana getməsən. Gözüm gördü, ey könlüm, sənə vuruldu, ispatı qəlbimin arasındadır. Sevmək eyv deyim,
sevməgəyim deyil bizim cahanda ya. Bəs mənim günahım harasındadır, ay canım, ay canım, ay canım, ay. Sayırsam məni günah, günah gözlərinin qarasındadır, yer yer sənə gözüm buyur. Balay, səhər səhər bala girdim, səhər səhər bala girdim, nə bal bildilər də balma, nə bal bildilər də balma. Tamaşaçılar bugün yaman sevinir. Sabir müəllim görürsünüz sizi sevənlərdir. İrandan da gəlib. Ha qonaqlarımız hardandır? İran? Tehrandan gəlmiş. Neçə nəfər gəlmisiniz? Xoş gəlmisiniz. O qardaşlar siz nə ayaq üstə qalmışsınız? Oturmağa yer yoxdur. Xoş gəlmisiniz. Hamınız səfa gətirmişsiniz. Ərdəbildən gəlmisiniz, səfa gətirmişsiniz. Bir ümumilikdə çəkək belə uzaqdan bir... Qardaş bu kran niyə boşa işləyir? Biraz uzaqdan vur getsin, görək. Kimlər gəlib, bir tamaşaçıları göstərir. Bir alqış edin, dostlar. Sabir mən, elə bir vaxt olub efirə çıxmışsınız və yaxud da tədbirə getmişsiniz, səssiz işləməsin. Mən sizi heç görməmişəm, deyəsiniz ki, bugün oxuya bilməyəcəm, səsim yerində deyil. Səs, safsım işləmək yox, yəni biraz yorğunçuluq olub, elə bir hal olub deyil. Amma onu idarə etmişsiniz, bilmişsiniz. Təbii, o da, da indi məktəb keçmişik biz. Gecənin üçündə sizə o yatsalar, deyəsiniz, Sabir müəllim, bir qəşən xırdan buğam problem olmayacaq, ha? Qətiyyən problem olmaz. Siz də elə 3-ə qədər oxuyur. 3-ə qədər oxuyur. 3-ə qədər yox, 4-ə qədər oxuyur. Saat? Opera oxuyur, opera. Bəli, biz mikrofonsuz oxumuşuq, opera oxumuşuq. Və toylarda da ki, indi həmkarlarım bilərlər, indi yığışıb o mağar toyları, palatka toyları. Oradan da
Çətin idi. O çətin idi. Öz də saat 12-də başlayırdı. Səhərə yaxın 5-də, 4-də qutarırdı. O qədər oxumuşam. Sabir müəllim də indi bunu müğənnilər bilir. Elə bir tembir var ki, elə bir səs diapazonu var ki, heç ona zil səs lazım. Elə bir dən dəm ver, dəm. Yavaşca, yavaş-yavaş bəmdən oxusun bal kimi. Ondan da şirin oxuyacaq. Əsas səsin, Sabir müəllim bunu mənə qəşəng bilir, səsin tembiridir, keyfiyyətidir, məlahətidir. O yoxdursa. Amma bizim tamaşaçılarımız istəyirsən bir saat zəngülə var. Kimə lazım? Son vaxt tamaşaçılarımız o zili yaman xoşlayır. Ay başdır o yerdə alqış eləyir. Mən çox yerlərdə görmüşəm ki, tamaşaçılar zil yerdə yaman alqış edir. Bir bəmdən bir şirin oxuyanda da. Mənə sualı verdin keçən dəfə, dedin ki, zil yaxşıdır, bəm yaxşıdır. Dedim, hər səsin öz gözəlliyi var. Əgər o zili zildən oxuyur, mən əziyyət çəkəcəm sabah. Heç onu oxumasın. Allah kəssin oxumağı. Bir siz nətər? Biri var, zil oxuyursan, məsələn, Yaqub əmi kimi oxuyursan, dincəlirsən, tutmursan. Səsi gəlirsə, dostum, bilir dostum, səs gəlirsə, o yerdə səs gəlirsə, oxumaq da olur. Amma həmişə də zildən yorar cəmaatı. Amma cəmaat zildən niyə alqış eləyir? Kim eləyir onu? Çox adamlar. Onu inanan o zilinə çıxır. Zəngülə də getdi zəngülə. Ona kölək olmaq kimi. Yəni yazı birdən ilişməsin, bəlkə düşməsin. Bəli. Bəlkə də o da var. Mənə məlum qəşəng dedi. Mənə dedi gözəl siz də canlı ifa təqdim edin xahiş edərdim. Sabir müəllim bütün milliləri oxudu. İstəyirəm bir balaca sifətə bir türk mahnısı danıcanda bir mahnı. Çünki eyni şeylər olmasın. Biraz fərqli olsun. Biraz sonra Sabir müəllimlə oxuyacaqsınız bərabər. Olar mı? Biraz bərabər duyet ha? Bərabər yox, ayrı. Olmaz? Hayır, hayır. Sabir müəllim niyə? Hayır, hayır. Alınmaz. Yaxşı. Təbib sən əlləmə benim yaramı. Beni bu dertlere sana yetir. Kabul etmem bir gün eksik olursa. Benden bu yavrumu sana getir. Nere gidana bu getir. Saçlarını yol getir. Vay vay vay. Benden bu yavrumu gidana dur getir, saçlarını yol getir, vay vay. Könülden nəğmələr qoşmuşam sənə.
Könüldən nəğmələr qoşmuşam sənə, çevirib boynuma məhəbbətimi. Gözüm dünya yaxşan deyil ki, anamı görmüşəm, səni görmüşəm. Əxtinə və xanı bir övrəş kimi, döynən gəlmi sənə vermişəm. Şöyrətim ey vətən, şöyrətim ey vətən, şanım ey vətən. Mən şair olmazdım, sən olmasaydın. Süleyman olmazdı, sen olmasaydın. Azizim, Azerbaycanım benim, ehlim sen malım benim. Azerbaycanım benim, ehlim sen malım benim. Şeyinlər seynətinə odlananlar ölkəsidir. Ay bizim bu ölkəmiz eşqə yananlar ölkəsidir. Şeyinlər seynətinə odlananlar ölkəsidir. Azərbaycanım mənim, əhlim sən manım mənim. Azərbaycanım mənim, əhlim sən manım mənim. Bravo Manah müəllim. Bax nə qədər qalır dostlar. Sən dur qardaş bir gözəl ifa təqdim et. 1-2-3 dəqiqə artırardıq vaxtı əgər mümkündürsə Rauf. Çünki maşallah qonaqlarımız çoxdur və bir-birinə gözəl ifalar, canlı ifalar təqdim olunur. Buyurun əziz. Bugün dağıt günündür. Gör könlünə nə keçir.
çatsam, dertlerimi sana danışsam, neylersen bana göre neylersen. Yüreğimi sana atsam, dertlerimi size danışsam, neylersen bana göre neylersen. Yanıma ben hem istersen, senden imdat dilersen, neylersen bana göre. Oh,
canlı. Siz oxuya-oxuya Manah müəllim nələr dedi sizə? Nələr, nələr dedi? Mənim icazə ver, iki icazə ver, ikinci dəqiqədə vaxtını alın. Bir dəqiqə vaxt. Bir dəqiqə olsun, aha, bir dəqiqə deyəcəm. Bax, mənə bir dənə deyə görüm. Bax, deyirəm, deyirəm, mənə famın tərifləyir. Bax, bundan ənə profesional, öz dəstəsi olmayan, məşqsiz, elə belə götürdən və oxuduğu mahnıların keyfiyyətinə. Və necə oxudu? Və necə oxudu? Yəni, bilirsən, Ruhangiz... Valla, yox, gözəl oxudu. Ruhangizi, yəni, tanımayan yoxdur. Əsas da bu musiqiçilər bilir onu necə oxumaq və nə təhər akademiski, yəni, bagajdır, yəni, neçə illərin oxumundur. Bax, deyəndə deyirlər ki, belə də, bundan yəni oxumaq var. Mən bir söz deyim, bir söz deyim. Bir 10 dənə deyək də, 10 dənə ləb bərkədən xanımlardan, ləb köhnələrdən indiyə kimi varsa bəlkə də orada ikinci, üçüncüsü hangisi xanımdır? Birincisi yox. Birincisi də ola bilər. Birincisi biraz böyük olar özümdən mən durum onu desəm. Amma onluğun içindən varsa elə deməli birincisi. İndi, indi, indi canlı oxuyan Ruhangiz xanım ki, oxuya bilməzlər. Oxuyamazlar. Saatlarla oxusun. Ruhangiz xanım o müğənnilərdəndir. Necə ki, o vaxt, Allah qəni qəni rəhmət eləsin. Məmməd Bağır Bağırzadə, Sabir Əliyev və Ruhangiz xanım xanımlarda. 300 bir yerdə. Bunlar yəni o vaxtı müğənniləridir. Yəni bizdən sonra gələnlər örgəndi həmin məktəbi. Həmin məktəbin davamçıları. Deyə yanımda oturub əcdaha, belə deyək. Xalqın sevimlisi. Ondan sonra Əflatun Qubadov. Çoxların çəkmək olar. Bu istildə oxuyan, ha. Bu şəl, şux, nəğmələr. Ona görə sizə halal olsun. Sağ ol, eşq olsun. Dostlarımız, artıq Rusiya gedəndə oradan deyirlər ki, Rusiya, Moskvadan gələn konfet gətirin. O konfet Rusiya konfeti, amma o konfetiniz lazım deyə qoyulur, Rusiyada qalsın. Öz konfetimiz var, artıq belə gözəl bir butik açdı. Nuridə xanım fenomen, təsisçi deyə müəllifi. Və o şokoladlar bir dadlıdır, bir dadlıdır, gəlin görəsiz. Və bu cürə qablaşdırmada təbii ki, şokoladları təqdim edir həmin butik və sizlər də sevə-sevə aparıb hədiyə edə bilərsiniz. Elə belə deyək ki, nişanlarda da gözəldir bu cürə qablaşma. Sujetə keçir edək. Şəhərin tam mərkəzində, Xəqani 17-də Xarı Bülbül Şokolad butiki. Gəlmişəm burada olanlarla sizi tanış etməyə. Ailənizlə, dostlarınızla istirahat edəcəyiniz gözəl bir məkanda yolunuzu gözləyirik. Hey!
uçalardan uçadır o, açılmamış boğsadır o. Uçalardan uçadır o, açılmamış boğsadır o. Çox deyildi qoşadır o, yalvarıram sənə dünya canan ama dəymə dünya canan. Kim deyir sevməyir hər naxərəf evladı yana, o necə sevməyir ki çəkir min əsabı dağı yana. Doqquz ay sülmü qaranlıqda yedirdər balanı, gətirər qız səkədər qəm göçən gündüz zamanı. Bəzən Əzrahil odur ya ananı ya balanı, bu yasabla həyata bəxş edər evladı yana. Kim deyər sevməyir hər naxələf evladı yana, evladı yana, evladı yana. Eşk olsun, bütün analarımız var olsun deyirik. Sayı verəlmərəm, sevgisini bölənmərəm. Haqqı sayı verəlmərəm, sevgisini bölənmərəm. Anam geçsə mən ödərəm, yalvarıram sənə dünya canan ama dəymə dünya, canan ama dəymə dünya, canan ama dəymə dünya, dəymə dünya. Ay başımın tacı sandığım deməyim, itirsam haqqını içsin əməyim, şad günündə şadığım darda köməyim. Gecələr günəşdə payım sanana, sən məni yaşadan canım sanana, şərəfim şöhrətim şanım sanana. Ay deyirəm dağlarda qar ətri var, bağlarda bağ ətri var. Deyirəm dağlarda qar ətri var, bağlarda bağ ətri var. Deyirəm ay dostlar, mən öləndə sinəmi yumayın, çünki sinəmdə yanağımın ətri var. Əzizim beçəbalı, yeməyə beçəbalı. Anam bir lay lay dedi, anam bir lay lay dedi, eldirdi heçəbalı. Anama dur, balməl olayım, anama dur. Oxumusun heç nə, amma bu super. Super, sənin canlı oxumanı mən görməmişdim, qardaş. Çox sağ ol, bravo sənə, valla, bravo. Dərin təşəkkür bildirəm. Vaxtımız nə qədər qalır? İşte. Hə? Canlı çox sağ ol deyirəm, Zahir, mən bir vallahi söz deyim. Zahir, mən bütün anaların qarşısında baş əyirəm və dünyasını dəyişən analar ruhu qarşısında baş əyirəm. Və mən 2012-ci ildə anamı itirdim. Birinci atamı itirdim, sonra anamı itirdim. Ondan sonra Allah rəhmət eləsin. Valla, anasız olmağı bilirəm necədir. Samir yaxşı müğənnidir, canlı oxumaqdan da qorxmaz. Mən onu həmişə dəstək eləmişəm. Bəli.
O biri kanallarda həmişə onu mən dəstəkləmişəm. Çünki o Əlikirəm məktəbi görür. Necə qorxa bilər? Təşəkkürümüzü sponsorlarımıza salam yollayırıq. Sponsorumuz Metak şirkətinə. Metak şirkəti plastik borulu birləşmələri 100% latundan istehsal olunduğu halda paslamır. Latun hissəsi xüsusi ayaqlarla plastikə birləşdirilir. Dünyada sonsuzluqda son qoymaqdan müasir, effektli sistem milyonlarca cütlüyü növlad həsrətinə çatdırır. Baku Metal Plaza sonsuzluq mərkəzinin sayəsində təşəkkürümüzü bildirək Rizalliyə. Ən gözəl ayaqqabılar Rizallin ayaqqabılarıdır, dəri ayaqqabılarıdır və ayaqda çox rahatdır. Gəncə şəhərində də açıldı mağazamız. Evrolüksə təşəkkürlər. Evrolüksdə məşəq texnikası, notebook, smartfon, ən sərfəli faizsiz kredit şərtlərlə təklif olunur. Təşəkkürümüzü bildirək sponsorlarımızdan Karacaya. Qışın ən gözəl fürsəti Karacada. Yanmaz, paslanmaz, cızılmaz Karaca bioqrantlərin cızılsa-cızılsa qiymətlərə cızılacaq. Vitex-ə təşəkkürümüzü bildirək. 2020-ci ilə artıq uğurlu, sağlam və hədiyələrlə birlikdə start verin Vitex-lə. Biz pivət məhsullarına təşəkkürümüzü bildirək. Ən gözəl kalbasalar səslər, ocaq səsinə söz ola bilməz. Marketlərdən bu cürə kalbasa səslərdən alın. Saloğlu Mebel ölkə üzrə yüksək keyfiyyət və yüksək xidmətinin ünvanıdır. Artıq Saloğlu Mebeli, Sumqayıt, Lənkəran, Qusar, Bərdə, Gənc, rayon qalıb. Bütün rayonlarda Saloğlu Mebellərinin mağazaları var, ala bilərsiniz. Təşəkkürümüzü bütün sponsorlarımıza bildirək. Qısa danışdım, biraz sonra ətraflı danışacağım sponsor haqqda məlumata. Keçir edəcəyik. Amma indi hal-hazırda reklamlara keçir edək. Reklamlardan sonra nələr olacaq canlı-canlı, hələ Manah müəllim oxumayıb, hələ Sabir müəllim oxuyub, nələr olacaq, eşidəcəksiniz. Çox sağ olun. Thank you.
Biraz sonra Manaf Ağayev və Sabir müəllim təbii ki gözəl ifaları təqdim edəcək. Mən qısa spotlaqda məlumata keçid edim. Təşəkkürümüzü Metaq şirkətinə bildirək. Metaq plastik boru birləşmələrinin digər boru birləşmələrindən ən böyük üstünlükləri bunlardır. 1. Metaq birləşmələri 100% latundan istehsal olunduğu halda, digər boru birləşmələri isə dəmirdən istehsal olunur. Bu da vaxt keçdikdə dəmirin paslanmasına gətirib çıxarır. Metaq məhsullarında isə bu hissə, yəni latundan olduğu üçün heç vaxt paslanmır. 2. Metaq birləşmələrində latun hissəsi xüsusi avadanlıqla, ümumiyyətlə, plastika birləşir və bunun usta montaj etdiyi zaman burada, yəni, fırlanma olmur. Ümumiyyətlə, bəyan edim ki, metakın borlarına söz ola bilməz. Üstündən yük maşında keçsə nə çartlamır, nə partlamır, keyfiyyətini itirmir. Metak reklam deyil, sözün düzünü söylüyür. Təşəkkürlər Baku Metqal Plaza sonsuzluq mərkəzinə. Hörmətli tamaşaçılar, hal-hazırda Baku Metqal Plaza sonsuzluq mərkəzinə təşrif buyurmuşam. Embriyoloji laboratuvarımız bugün 300-dən fazlaya aylık rahatlıkla hizmet verebilecek durumda olan ekipmanlarla donatılmış bir embriyoloji laboratuvarı. Suni mayalanma demek, kişinin kendi öz hücresiyle, kadının kendi öz hücresinin bir araya getirilmesiyle ortaya çıkan bebeğin durumudur. Aksi takdirde bunun dışında bir şey söz konusu değildir. Təşəkkürlər Türkiyənin məşhur ayaqqabı brendi Rizalli mağazasına. Və bəyan edim ki, Bakı şəhəri Binə Ticarət Mərkəzində, Gəncə şəhəri Heydər Əliyev prospektində artıq Rizalli mağazası, ayaqqabı mağazası həm xanımlar, həm bəylər üçün açıldı. Türkiyədə istehsal olunur, Azərbaycan brendidir. Bu mağazalarda müxtəlif zövqlü və mali xanımlar və bəylər gündəlik klasik ziyafət üçün nəzərə tutulan təbii dəridən istehsal olunmuş ayaqqabılarının geniş çeşidiliyə tanış ola bilər. Təşəkkürlər Evrolüksə. Və bəyan edim ki, dəyərli dostlar, məşəq texnikası, notebook, smartfon ən sərfəli və faiz kredi şərtlərlə təklif olunur. 82 ekran smart televizor ayda 24, azyen, paltar yuyan cəmi ayda 38, kondisioner ayda 40 manat, qab yuyan ayda 44 manat, soyuducu 54 manat. Təbii ki, mağazamızda. Notebook ayda 104 manat, printer ayda cəmi 40 manat. Nəqd alışda isə malın dəyərinin 40%-nə qədər bonus qazanacaqsınız. Evrolüks sərfəli keyfiyyətin ünvanıdır. Təşəkkürlər Qaraca'ya. Qaraca paylaşacağımız çox şeylər var. Qışın ən gözəl fürsəti Qaraca'da. Yanmaz, yapışmaz, cızılmaz Qaraca. Biogranitlərin cızılsa-cızılsa dəyərli dostlar qiyməti cızılacaq. İndi 7 hissə biogranit qazan dəstə ayda cəmi 9 manat 90 qəpi və üstəli 2 il zəmanətlə. Qaraca paylaşacağımız çox şey var. Təşəkkürümüzü bildirək Vitex-ə. Cilə uğurlu, sağlam və hədiyələrlə birlikdə start verin. Necə? Elə indi həm Facebook, həm də Instagramda Belita Vitex az profillərini izləməyə başlayın. Geniş məhsul çeşidləri ilə daha yaxından tanış olun və tez-tez baş tutan müsabiqələrdə iştirak etməklə hədiyələr qazanmaq şansı əldə edin. Belita Vitex məhsulları başdan başlamaq üçün 5-5-lik vasitələrdir. Təşəkkürlər sponsorlarımızdan ən gözəl kalbasalar, Bespis ət məhsullarına təşəkkürlər. Best Beef ət məhsulları satış mərkəzi 2002-ci ildən etibarən fəaliyyət göstərir. Məhsulun yaradılmasında məqsəd ölkənin qida zəncirində yaxından iştirak etməklə, istehlakçıların keyfiyyətli və təhlükəsiz ət və ət məhsulları ilə təmin etməkdir. Məhsə ənənəvi və məhsənin texnologları tərəfindən hazırlanmış standartlara uyğun resepturalar əsasında ət məhsullarının ümumiyyətlə əmtə nişanı ilə əla növ, pişmiş, pişirilmiş, hissə verilmiş, yarım hissə verilmiş, yüksək keyfiyyətli kalbasa və müxtəlif növ delikates ət məmulatları, sosiska və sardelkaları istehsal edir. Sponsorlarımızdan sonuncusu isə Saloğlu şirkətidir. Saloğlu Mebel ölkə üzrə yüksək keyfiyyət və yüksək xidmətin ünvanıdır. Artıq Saloğlu Mebelin Sumqayıt, Lənkəran, Qusar, Bərdə, Gəncə və Göran Diller mağazaları fəaliyyətdədir. İndi həmin bölgə sakinləri bütün növ Saloğlu məhsullarını yataq, qonaq və yumuşaq mebelləri uzağa getmədən rahatlıqla eyni qiymətlərlə əldə edə bilərlər. Məqsəd vahid qiymətlə Saloğlu keyfiyyətini əhaliyə daha yaxın etməkdir. Hədəf bütün bölgələrdə Saloğlu Diller mağazaları açmaqdır. Önümüzdəki ay ölkəmizin 3 gözəl bölgəsində 3 böyük Saloğlu Diller mağazasının da möhtəşəm açılışı olacaq. Hazırda bölgələrdə Saloğlu Diller kimi fəaliyyət göstərmək istəyən iş adamları arasında seçim edilməkdədir. Yenilik xoşbəxtlikdir. Yeniliyə evinizdən başlayın. Saloğlu Mebel.
Təşəkkürlər kostyuma görə Elad Smod evinə. Emin bəy, təşəkkürümüzü bildirək sizə. Çünki ona görə ki, neçə illərdir fəaliyyət göstərir mod eviniz və ən gözəl kostyumlar da əyinə biçilir, tikilir Elad Smod evində. Rizal ayaqqabları, dəri ayaqqablardır və Türkiyədə istehsal olunur. Ayaqqablara söz ola bilməz, ayaqda çox rahatdır. Xanımlar üçün də Rizal mağazasının ayaqqabları butiki var. Oradan da gedib ayaqqabları ala bilərsiniz. Emin qardaşımıza, Elnur qardaşımıza buradan salamlar çatdırırıq. Təşəkkürümüzü bildirək X-Menə. Neftçilər dairəsi ətrafında yerləşir möhtəşəm bir mağaza. Sırp bəyləri üçün nəzərə tutulur və gənclərimiz üçün də təbii ki, geyimlər var. Bax bu paltodan mənim də aldım, geyindim. Qalstuklar, köynəklər, bunlar hamısı X-Menindir. Təşəkkürlər X-Menə. Sabirəm, buyurun, gözəl bir ifa təqdim edin, canlı ifa. Bayaqqa qardaşımız Əziz tort gətirib, Əzizin yuxarıdan tortunu da göstərək, şəkildə bu cürə vurub. Çox sağ ol, Əziz, ad günü mübarək olsun. Saçlar sarışınız, getirə dayansız var, çalalar bağışınız, mənim səndə gözüm var. Ay, saç sarışınız, getirə dayansız var, çalalar bağışınız, mənim səndə gözüm var. Yeah.
olun, Sabir müəllim. Siz qanalımlarınızın nəvməli qonaqlarını çoxdur deyə az-az oxuyam ona görə. Az idi hələ bu. Biraz da çox olardı, amma elə məsləhət. Hər dəfə deyirəm, gələnlər canlı oxusun, oxuya bilmədiklərinə görə fonoqramaya. Amma bu canlı ifaların öz gözəli, siz də gözəl, hamı gözəl oxudur. Zahir müəllim, bir şey xahiş edirəm. Çalışın, çalışın. Bura gələn müğənniləri canlı oxudurun. Çünki fonoqrama YouTube-dan da baxa bilər, kasetdən, diskdən də, amma canlı. Elədir, elədir. Gəlişdə görə minnətdaram. Kimisə ürək sözləri varsa xır da. Əziz nəsə demək istəyirsən, buyur. Sağ ol, Zahir. Mən bir söz demək istəyirəm. Mən 2001-ci ildən bu sənətdəyəm. Artıq 19 ildir. Mən çox həyatımda dəyişikliklər olub. Buna görə mən tamaşaçılarımıza, bizi izləyənlərə, sevənlərə hər birinin qarşısında buradan baş əyirəm. Allah razı olsun ki, onlardan bu günə gəlib çıxmışıq. Zar günləri Elton qardaşımızın doğum günüdür. Salamlayırıq, Hacı Qabula bir salam göndəririk və Şirvandan bizi izləyir. Röşən qardaşımız bu yaxınlıqda da balasının toyu oldu. Təbrik edirəm buradan. Çox sağ olun, rəqiqəm, çox sağ olun. Sağ olun, var olun, minnətdaram. Var olun, siz sağ olun. Bütün gələ tamaşaçılarımız salamlayırıq. Elimizə, oğumuza salamlar. Biz də sizə baxırlar. Xaloğlu, Kərbəlayı, Bəylər müəllim, Ələkbər Xaloğlu, oturubla misal, baxırlar. Salamlar çatdırır onlara da. Azərçəşəyirlər, salamlayırıq. Mən sağolaşıram, sabaha qədər deyirəm. Əyləncə dolu bir 5-5-ə baxdınız. Sabah yenə görüşəcəyik. Deyil, onda salamat qalın. Mətunan inşallah gözləyməsin maşan Gördüm ala gözünü vuruldum Allah Allah Çəkməsən günahından vuruldum Allah ya Gördüm ala gözünü vuruldum Allah Allah Çəkməsən günahından vuruldum Allah Allah İnşallah gözəyməsin maşan Gördüm ana gözünü vuruldum Allaha Sənməsən günahından vuruldum Allaha Gördüm ana gözünü vuruldum Allaha Sənməsən günahından vuruldum Allaha
sanki bir meleğdir ay alma. Nazlı nazlan güzel, gözü gözden güzel. Nazlı nazlan güzel, gözü gözden güzel. Hem karşı kibriyi gözü gözden güzel. Hem karşı kibriyi gözü gözden güzel. Melekti bu yanma, çiçekti bu yanma. Melekti bu yanma, çiçekti ay yanma. Ay göz kamaştı kimdi, kimdi bu gelen güzel. Kalbim hemen çumdu, kimdi bu gelen güzel. Göz kamaştı kimdi, kimdi bu gelen güzel. Sanki bir melekti, kimdi bu gelen güzel. Yanakları yandı, dudakları bağlı. Yanakları aldı, dudakları bağlı. Hale diley haldı, kimdi bu gelen güzel. Hale diley haldı, kimdi bu gelen güzel. Kimdi, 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 kimdi bu gelen güzel. Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.